Minimalis əmanətlərin sığortalanması haqqında qanunla dəyişikliyi 2-ci oxunuşda qəbul edib. Yeni layihədə əmanətçilərin hüquqlarının və vəsaitlərin qorunması istiqamətində mühüm dəyişikliklər var. Bunlardan biri uzun müddətdir müzakirə olunan və notariusun depozit hesabına mədaxil edilmiş fiziki şəxslərə məxsus vəsaitlərin qorunmasıdır. Bu il e, bağlı olan 4 bankın təcrübəsində gördük ki, bəzi şəxslər notariuslarda öz vəsait e, əmlaklarını satarkən qanunla uyğun olaraq Bu vəsaitlər notariusdan keçirildiyi halda 1-2 gün ərzində Mərkəzi Bank həmin bankların e, lisenziyalarını geri alarkən inzibacçılar tərəfindən bu vəsaitlərin vətəndaşlara verilməsinin qarşısı alındı və vətəndaşlar belə dəyər sonunda nə maliyyə vəsaitlərini əldə edə bildilər, nə də satılmış əmlaklarını geri qaytara bildilər. Bu hallar indiki vəziyyətdə olduqca aktual bir məsələdir və mən bu gün biz müzakirə etdiyimiz qanunda bu maddənin tətbiq edilməsi gələcəkdə bu halların aradan qaldırılmasına müsbət təsirini göstərəcəkdir. Bundan başqa fiziki şəxslərin sahibkarluq fəaliyyəti ilə əlaqədar açdığı bank hesablarındakı 20 min manatadək pul vəsaitləri də qorunan əmanətlərə aid ediləcək. Bilirsiniz, 2016-cı ildən bu günə qədər Mərkəzi Bank tərəfindən təxminən ondan artıq bankın lisenziyası geri alınıb və o banklarda biz baxsaq hüquqi şəxslərin hesablarına, hüquqi şəxslərin hesablarında kifayət qədər vəsaitlər var ki, o vəsaitlər bu günləri hüquqi şəxslərə qaytarılmır və bu hüquqi şəxslərin maliyyə təsərrüfat fəaliyyətinə mənfi təsir göstərən amillərdir. Əgər biz nəzərə alsaq ki, bu hüquqi şəxslər də Azərbaycan iqtisadi sistemində mühüm rol oynayır və onlar həm işçilərin sayına görə, həm Azərbaycan iqtisadiyatına verdiyi töhfələrə görə müsbət təsirləri var. Amma o vəsaitlərin banklarda qalması sonradan onların imkanlarını zəiflədir. Və eyni zamanda bir tərəfdən də nəzərə alsaq ki, bu hüquqi şəxslərin digər banklar qarşısında da öhdətiyyəlikləri var, kredit öhdətiyyəlikləri var və o kredit öhdətiyyəliklərini də yerinə yetirə bilmir. Digər bir tərəfdən biz həm eşə özü Azərbaycan iqtisadiyatında nağdsız əməliyyatların həyata keçirilməsi ilə bağlı həm qanunlar qəbul edirik, həm də belə də təbliğat işləri aparırıq ki, ölkəmizdə nağdsız əməliyyatlar daha çox rüsvət alsın. Hüquqi şəxslərin hesablarında qalmış vəsaitlər belə bankların lisensiyaları geri alınarkən yaranmış çətinlikləri hüquqi şəxslər gördükdə onlar da öz vəsaitlərini hesablarında nağdsız şəkildə saxlanmasına maraqlı olmurlar. Onlar da maraqlıdırlar ki, vəsaitlərini geri çəkməsinə də çünki banklardan müəyyən təhlükələr yarananda, bankların lisensiyası geri alınanda onların vəsaitlərinə müəyyən çətinliklər yaradı. Bax bu nöqtəyə nəzərdən biz mən təklif edərdim ki, biz uyğu şəxslərlə bağlı da müəyyən bir maddə əlavə edilsin ki, onların da hesablarında qalmış vəsaitlərin müəyyən bir hissəsi sığortalansın. Əmanətlərin tam sığortalanması haqqında qanununa edilən dəyişikliklə isə əmanətlərin tam sığortalanması müddəti 2021-ci il 5 aprel tarixinədək uzadılır.